Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistan yeni təxribatlar törədə bilər. Bunu dövlət başçısı İlham Əliyev özünün sədrliyi ilə keçirilən Nazirlər Kabinetinin 2020-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasdakı çıxışı zamanı səsləndirib. Toplantıda önəmli açıqlamalar verən İlham Əliyev Azərbaycan ordusunun duruma tam nəzarət etdiyini dilə gətirib. İstat. Qarabağ bölgəsində Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində Ermənistan tərəfindən fəallaşma müşahidə olunur. Ancaq Azərbaycan ordusu vəziyyətə tam nəzarət edir və bundan sonra da nəzarət edəcək. Statın sonu. Dövlət başçısı həmçinin ermənilər tərəfindən yeni təxribatların törədilməsinin istisna edilmədiyini bildirib. O, diqqətləri yenidən Azərbaycan ordusunun gücləndiriləcəyinə və yeni silahlar alınacağına çəkib. Stat, biz həm hərbi xərclərimizə yenidən baxmalıyıq və xüsusilə gələn ilin büdcəsində orduya nəzərdə tutulan xərclər ordumuzun təminatını tam görməlidir. Statın sonu. Yeri gəlmişkən, bugün Xarici İşlər Naziri Elmar Məmmədiyarovu vəzifəsindən kənarlaşdıran dövlət başçısı İlham Əliyev, Ceyhun Bayramovu Xarici İşlər Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edərkən bir sıra diplomatların dövlətə xəyanət etdiklərini dilə gətirib. Stat, bəzi diplomatlar dövlətə xəyanət ediblər, satqınlıq ediblər və bunu gizlətmirlər. Yaşadıqları ölkələrin xüsusi xidmət orqanlarının nəzarətindədirlər. Bizdə kifayət qədər məlumatlar var. Statın sonu. İlham Əliyev qeyd edib ki, Azərbaycan haqqında bəzi hallarda gedən yanlış məlumata formal deyil, dərhal adekvat reaksiya verilməlidir. O qeyd edib ki, bir çox hallarda bunlar edilmir. Stat. Bəzi hallarda diplomatlarımız fəaliyyət göstərdikləri ölkələrdə Azərbaycanın maraqlarını yox, özlərini həmin ölkələrin yüksək vəzifəli nümayəndələrinə yaxşı tərəfdən göstərmək üçün o ölkələrin maraqlarını müdafiə edirlər. Bizim xaricdəki bəzi diplomatlarımız fəaliyyət göstərdikləri ölkələrin elçilərinə çevrilirlər. Buna son qoyulmalıdır. Bu da yanlış kadr siyasətinin təzahürüdür. Statın sonu. Bugün Azərbaycan ordusu Ermənistan tərəfinə daha bir zərbə indirib. Müdafiə Nazirliyinin verdiyi açıqlamaya görə, iyulun 16-sında Ermənistan Silahlı Qüvvələrinin X-55 taktiki pilotsuz uçuş aparatının dövlət sərhədini pozaraq keçməyə cəhd etməsi səbəbi ilə məhv edildiyi bildirilir. Məlumata görə, Tovuz rayonu istiqamətindəki Azərbaycan ordusunun mövqeləri üzərində kəşfiyyat uçuşları yerinə yetirərkən, Silahlı Qüvvələrin bölmələrinin sayıqlığı nəticəsində düşmən pilotsuz uçan aparatı dərhal aşkarlanaraq məhv edilib. Türkiyənin Müdafiə Naziri Hulusi Akar, Azərbaycanın Müdafiə Nazirinin Mavini Hərbi Hava Qüvvələrinin komandanı General-Leytinant Ramiz Tahirovla görüşü zamanı yenidən Ermənistana ismarıç göndərib. Stat, Ermənistan Azərbaycanla sərhəddə Tovuz ərazisində törətdiyi təxribatın cavabını mütləq verəcək. Statın sonu. Nazir qeyd edib ki, Ermənistan törətdiyi təxribatla həddini aşıb. Stat, Tovuza edilən hücumlarla bağlı hansı addımın atılması lazımdırsa, onu da edəcəyik. Azərbaycanın ağrıları bizim ağrılarımızdır. Orada yaşanan hər bir sıxıntı burada öz təsirini göstərir. Bunu hamımızın bilməsini istərdim. Dağlıq Qarabağın işğalını, bu qanunsuzluğu qəbul etməyimizin mümkün olmadığını bildirmişik. Statın sonu. Azərbaycan işğalçı ölkənin təxribatlarına dözmək niyyətində deyil. Bu sözləri Yeni Azərbaycan Partiyasından olan deputat Siyavuş Novruzov səsləndirib. O, rəsmi İrəvana ultimatum səviyyəsində sayılacaq bu açıqlaması zamanı yaşanan son hərbi toqquşmalarda Azərbaycan ordusunun qüdrətini ortaya qoyduğunu bildirib. Stat, qürur verici haldır ki, Ermənistan tərəfinin bütün təxribatçı hərəkətləri və cəhdləri qüdrətli Azərbaycan silahlı qüvvələri tərəfindən iflasa uğradılır. Dövlətimiz öz sərhədlərini qoruyur, eyni zamanda operativ vəziyyətə nəzarət edir. Statın sonu. Onun sözlərinə görə Azərbaycan ordusu bundan öncə də dəfələrlə işğalçı Ermənistanın təxribat cəhdlərinin qarşısını qətiyyətlə alıb, döyüş meydanında öz gücünü göstərib. YAP funksioneri onu da qeyd edib ki, bu təxribat cəhdinin qarşısının qətiyyətlə alınması onu göstərir ki, Azərbaycan dövləti işğalçı ölkənin təxribatlarına dözmək niyyətində deyil, düşmənə layiqli cavab vermək əzmində və gücündədir. Ümid Partiyasının sədri, keçmiş deputat İqbal Ağazadə könüllü döyüşə getmək üçün aidiyyatı qurumda rəsmi qeydiyyatdan keçib. Bu barədə partiya sədri öz Facebook hesabında məlumat paylaşıb. Xatırladaq ki, İqbal Ağazadə 2 gün öncə Ali Baş Komandana müraciət edərək döyüşə hazır olduğunu vurğulayıb. Stat, döyüş əmri verin, mən ön cəbhədə döyüşməyə hazıram. Statın sonu. Türk Şurasının baş katibi Bağdad Əmrəyev Ermənistanın Azərbaycan torpaqlarına etdiyi hücumu şiddətlə qınayıb.
Əmrəyev Dağlıq Qarabağ ixtilafının ən qısa zamanda həll edilməsini arzu etdiyini dilə gətirib. Stat. Azərbaycanın Ermənistanla sərhəd bölgəsində yerləşən Tovuz şəhərinə yönəlik erməni hücumlarını şiddətlə qınayırıq. Bölgədə gərginliyin artmasından dərin narahatıq. Statın sonu. Başkatib yaralılara şəfalar dilədiyini bildirərək, həlak edilən şəhidlərin ailələrinə və qardaş Azərbaycan xalqına başsağlığı verdiyini dilə gətirir. Erməni təcavüzü nəinki Səngərdə, diplomatiya binalarında da özünü göstərir. Bir qrup erməni etirazçı Azərbaycanın Polşadakı səfirliyinin önünə toplaşaraq binaya hücum etmək və aksiya keçirmək istəyib. Onların bu əməlini durdurmaq üçün Azərbaycan vətəndaşları əllərində bayraqları ilə hərəkətə keçib. Yaşanacaq toqquşmanı önləmək üçün Polşa təhlükəsizlik qüvvələri iki tərəf arasında ətdən divar hörüb. Beləliklə xoşagəlməz hadisənin qarşısı alınıb. Hər iki tərəfdə yer alan insanlar bir sıra şüarlar səsləndiriblər. Yenə deyirəm, yəni bu günlər burada bu kordon görürsünüz, polis kordonu. Bu kordon olmasaydı, yəni bəlkə də çoxdan döyülüb qovulmuşdular buradan. Sadəcə polisə güvənərək hələ ki orada durublar. Azərbaycanda günlük koronavirusa yoluxma rəqəmləri açıqlanıb. Operativ qərargahın verdiyi məlumata görə bugün 493 yeni yoluxma faktı qeyd alınıb. 561 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib ki, analiz nümunələri müsbət çıxmış 8 nəfər vəfat edib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.